Özlem temin edir. Cem Eda çası ötürme Şehriyar Reymond kaptarsa top ötürür ve gol! Reymond kapı karşısına gönderir topu ve gol! Aha burada müdafiye de sef ve 2-0 Zebail komandası Şehriyar Rəhimovla hesab arasındaki fərqi artırır 51. dəqiqədə. Səhvə yol verilir müdafiə edəcək Qurbanov. Ötürmə qapı qarşısında Elman Koyma. Şehriyar Rəhimov ikinci topu zirənin